Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, bugün biz sizə Məryəm oğlu İsa aleyhisselam haqqında qısa məlumat verəcəyik. İsa aleyhisselamın göyə qaldırılması və qiyamətə yaxın yer üzünə enməsi barədə danışacaq. Demək, Quran-ı Kərimi açıb oxuduqda biz görürük ki, Allah subhanahu teala xəbər verir ki, kafirlər onu öldürmək istədilər, çarmıxa çəkmək istədilər, lakin bacarmadılar. Allah onu göyə qaldırdı. Ali-İmran surəsi 55, bir də Ən-Nisa surəsi 157-158-ci ayələrə baxa bilərsiniz. Həmçinin səhih hədislərdə, xüsusilə də səhih Buxaridə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem İsra və Mirac səfərində ikinci səmada İsa aleyhisselamı görür. O ki, qaldı İsa aleyhisselamın qiyamətə yaxın yer üzünə enməsinə, bu da həmçinin Quran-ı Kərimdə öz təsdiqini tapıb. Zuxruf surəsi 61-ci ayə və bir də Ən-Nisa surəsi 159-cu ayə. Gedib bu ayələri oxuya bilərsiniz. Hədislərdə də həmçinin, səhih hədislərdə xəbər verilir ki, İsa aleyhisselam yer üzünə inəcək, 7 il yer üzündə yaşayacaq, Quranla hökm verəcək, müsəlmanlara rəhbərlik edəcək və 40 yaşında vəfat edəcək. Diqqət edin, vəfat edəcək. Deməli, hal-hazırda İsa aleyhisselam vəfat etməyib. Sadəcə olaraq dünyasını dəyişib. Allah subhanahu teala bu dünyadan onu başqa bir aləmə aparıb, orada yaşayır və qiyamətə yaxın gələcək, yer üzündə 7 il yaşayacaq. 7 il yaşayıb 40 yaşında vəfat etməsi onu göstərir ki, dünyadan köçəndə 33 yaşı olub. Və bu 33 rəqəmi ilə bağlı internetdə maraqlı bir şeyə rast gəldim. İstədim onu sizinlə bölüşüm. Diqqət edin, Məryəm surəsində xəbər verilir ki, Məryəm aleyhisselam İsa aleyhisselamı dünyaya gətirdikdə, onu qucağına alıb gəlir qövmünün yanına. Qövmü onu görəndə ona etiraz edir. Uşağın haradan olduğunu etiraz edirlər. Onda Məryəm aleyhisselam barmağı ilə işarə edir uşağa ki, ondan soruşun. Bunlara da qəribə gəlir ki, uşaqdan, beşikdə olur uşaq, nə soruşaq, o danışa bilir. Həmin vaxt Allah subhanahu teala İsa aleyhisselama o möcüzəni bəxş edir. Körpə dil açıb danışır. Məryəm surəsində o ayələri oxuyub görə bilərsiniz. 30-cu ayədən başlayır. İsa aleyhisselam onlara deyir ki, İnni abdullahi ətəniyəl kitəbə və cəaləni nəbiyyə. Ayələr belə başlayır. Mən Allahın quluyam, Allah mənə kitab, yəni İncil bəxş etdi və məni peyğəmbər etdi. Bu ayələrin sonunda, sonuncu ayədə deyir ki, və yevmə ub'athu hayyə. Diqqət edin, bunu niyə deyirəm? İndi göstərəcəm sizə. İsa aleyhisselamın danışmağa başladığı kəlmələri son kəlməyə qədər hesabladıqda 33 kəlmə edir. Diqqət edin. "33 kəlmə və həmçinin biz açıb Məryəm surəsini baxırıq. Bayaq dediyim o sonuncu ayə "Vəssələmu aleyhi yevmə vulidtu və yevmə əmutu və yevmə ub'athu hayyə." Diqqət edin. "Yevmə ub'athu hayyə" göstərirəm sizə. 33-cü ayədir. Quran-ı Kərimdə 33-cü ayə. 33 kəlmə, 33-cü ayə, 33 yaşında İsa aleyhisselamın göyə qaldırılması bu təsadüfdürmü, yoxsa bir işarədirmi? Bunu Allah bilir. Yəni biz bu şeylərə etiqad və etimad etmirik sadəcə olaraq. İbrət üçün insanlara danışırıq. Quranda olan ibrətamiz ayələrə diqqət yetirsinlər.
Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizə qiyamət günü o peyğəmbərləri, xüsusilə də Peyğəmbər İsa aleyhissalamı görməyi nəsib eləsin. O peyğəmbərlərlə bərabər ən uca cənnətdə onlara qonşu olmağı bizə müvəffəq eləsin. Subhanakallahumma və bihamdik. Əşhədu ən la iləhə illə ənt. Əstəğfiruka və atubu ileyk.